Mən Sultanov Asim Rasimov. Mərhumun xalası oğluyam. Aha. Yəni, olmayan bir şeydir. Eşdi ki, yəni, ilk öncədə təsərrüfatlar yarandı ki, dedilər ki, döyülübdü, yəni, vurulub öldürülübdü bölmə içində. Biz möhkəm naşın zəhmətəmiz. Amma biz valideynimdir, yəni atam, anam, bəli. Sonra obri qohumlarımız getdik, araşdırdıq, bizi sağ olsunlar. Şəki rayon baş polis idarəsinin öz rəisi, özü şəxsən qəbul elədi. Sözsüz biz yanan tərəfik də, onsuz da itirəcəyimizi biz itirmişik. Aha. Getdim, biz müraciətimizi elədik, dedik. Nə üçün apardılar, mərhumu nə üçün apardılar polis şöbəsinə? Məsələ hardan yaranıbdı? Məsələ yaranıb ki, bunun qonşuları var, Pərviz adında. Bilmirəm indi kimdir, nəçidir. Pərviz adında? Hə. Aha. İndi onu da indi özləri araşdıracaqlar, nədir, nə deyil. Yəqin ki, bir də üzr istəyirəm. Yəqin ki, indi onlar özləri də araşdıracaqlar, tam istintak, yəni ki, təqdim olunacaq. Onların özləri biləcəklər, bizə də məlumat verəcəklər. Bildiyimizə görə, yəni... Mərhum dünyası nəyədən danışdı, dəyişib, deyiblər sizə? Sıxıntıları olub. Yəni... Polis şöbəsinin içində intihar edib. Bəli, bəli. Nə formada sizə ekspertizanın rəyi varmı? Nə formada intihar edib? Bəli, hamısı kamerayla hamısı özü də dindirilib, özü də cavab verilib, nə olduğunu özü hamısı təsdiq edib. Yəni, burada... İntihar forması nə formada olub? İntihar forması o formada olub ki, haradasa 28 dəqiqə ərzində bu şöbənin içində deyil, təpəzənin içində Oysa bizə gedib ki, o normal insan eləmədiyini mən biz gördük də şahid olduq ki, yəni ki, bu insan orada sıxılır. Bəli. İlk öncə başını vurur. Məsələn, divara. Dəmir qapıya. Dəmir rəşotqalara. Hə, başını vurur. Sonra öz markası olur, köynəyini çıxardır, markası olur. Başını vurandan sonra əlini aparır, başındakı görünmədən açılır, açılmır. Ondan sakitləşmir. Sonra da işini götürür markasını. Özün markasını? Öz markasını, bəli, bürməliyir. Aha. İp fasonla. Aha. Açar, işarət nara olur, iki mərtəbəli nara deyirlər. Aha. Kravat, belə deyək. Yuxarı hissəsindən bağlayır. Kəndiri necə bağlayan, dartılanda bağlanır. Bəli, bəli. O da elə o fasonda... Sirtmə eləyib, ha? Bəli, bəli, sirtmə eləyib. Özünü elə bir ki, yıxıb ki, boğulsun. Görür ki, boğula bilmir, əziyyət çəkir. Fırlanır ki, şeyləsin. Konkret bu məqsədə olub ki, özünü, yəni canını öldürmək. Bəli, də özünü. Canına qəsd etmək olub. Bəli, canına qəsd etmək. Və içərdə ona işgəncələr verilibmi, bədənli işgəncə izləri, başqa digər boğazlamış? Yox, orada hamısı sübut var, hamısı biz görmüşük. Hamısı nə var? Yəni göz qabağındadır. Bir dənə məmalı bir şey olan, məmalı bir şey olan bu Pərviz deyilən kimdir? Bəli. Pərviz deyilən adam kimdir? Onun bizə lazımdır ki, nə üçün, nə səbəbə bu yolu... Polis şöbəsini aparıb ümumiyyətcə? Yo, aparıblar, onları da tutublar. Onu bu yola niyə çəkmək məqsədidir? Onu nə hədə qorxu Pərviz gəlib ki... Pərviz hansı yola çəkib onu? Bəli, ona nə hədə qorxu gəlib ki, nə hədə qorxu gəlib ki, bu özünə qəsd edib. Qalan da ki, polisdən şikayətimiz də özləri boyuna alır ki, bizim ancaq məsuliyyətimiz ona nəzarətsiz qoymalıdır. Nəzarətsiz qoymalıdır. Biz baxmamışıq vaxtında. Biz əslində hər dustağa, hər məhbusa nəzarət etməliyik. Biz də onu da əllərini kozu tuturlar. Deyirlər ki, tipa, nə bilim, biz onu tanıyırdıq, yəni ki, sakit adam birisi kimi tanımışıq, ona görə rahatçılıq vermişik. Biz heç onu bölməyə gətirəndə əlinə qandal vurub. Ümumiyyətcə, indi atası yoxdur siz mərhumun. Anası şikayətçidirmi polis şöbəsinin məsuliyyətsizliyinə? Bilirsiniz, hələ biz üzülüyük. Onu hələ onlar hiss eləmir ki, nə baş verir. Onu nə deyə bilərik? Anasıdır, biz
sadəcə olaraq mənim anamın bacısıdır. Bəli, amma yəni bilirsiniz ki, polis məsuliyyətsizliyi ilə uşaq dünyasını dəyişib, da mərhum? Baxımsızlıqdan. Baxımsız, nəzarətsizlikdən. Bəli. Siz özünüz kim oldunuz? Mən mərhumun xalası oğluyam, doğmacan. Adı, soyadı, zəhmət? Sultanov Vasim. Sultanov Vasim. Bəli. Çox sağ olun, qardaş. Nəyəmək? Sağ olun.